Bugün səhər saat 7 radələrində Xəzər rayonunun Binə qəsəbəsi Höfsan Sütülü Safxozu sağa dönən deyilən yol istiqamətində yol nəqliyyat hadisəsi baş verib. Ümid TV-nin əməkdaşı Müqabil Hüseynovun hadisə yerindən araşdırmasına görə 91K415 dövlət qeydiyyat nişanlı avtomobillə 90TV891 dövlət qeydiyyat nişanlı avtomobil toqquşub. Hadisə nəticəsində hər iki avtomobilə zərər dəyib. Hadisə yerinə dövlət yol polisi əməkdaşları gəlsələr də hadisənin nədən və kim tərəfindən törədilməsi barədə məlumat verilməyib. Müvafiq araşdırma aparıldıqdan sonra hadisənin baş vermə səbəbləri barədə açıqlama veriləcəyi bildirilmişdir. Bir neçə gün öncə belə bir yol qəza hadisəsi baş vermişdi. Hətta çəkiliş zamanı əməkdaşımıza təzyiqlər belə göstərilmişdi. Xatırladırıq ki, kütləvi informasiya vasitələri haqqında qanunun tələbinə görə kütləvi informasiya vasitələri azaddır. Kütləvi informasiya vasitələri əməkdaşlarının peşə fəaliyyətini maneə yaratmaq məsuliyyət yaradır. Eyni zamanda qeyd etməyə zəruri hesab edirik ki, Binə Safxoz yolu yeni istifadəyə verilmişdir. Yolun genişliyi standartlara uyğun olmasa da, avtomobillərin hərəkətini tənzimləyən yol nişanları və işıqvorların olmaması belə hadisələrin tez-tez baş verməsinə səbəb olur. Bundan başqa səbəbsiz yollarda qazıntı işlərinin aparılması, bayırlarla qazılan yerlərin olduğu kimi yerində qalması da belə hadisələrin baş vermə səbəblərindəndir. İnanırıq ki, qeyd olunan nöqsanlar aradan qaldırılacaq və insanlar üçün təhlükə yaradan halların qarşısı alınacaq. Müqabil Hüseynov, xüsusilə Ümid TV üçün.